Mehman Hüseynov kimin üçün nə etməli idi ki? Həbsdə olan adam bizi necə xilas etməli idi ki? Biz ondan bunu necə gözləyə bilərik ki? Əlbəttə ki, Mehman Hüseynov özünü xilas etməli idi. Və Mehman Hüseynovun məsələsinin dayandırılması, o vəziyyətə dönüş yaradılması əslində bütün siyasi məhbuslarımızla bağlı olan trendə dönüş yaratmış oldu. Çünki əgər o Mehman Hüseynovda keçsəydi, yəni onu ömürlük həbsdə saxlamaq, bu bizim bütün digər siyasi məhbuslarımıza da şamil olunacaqdır. Ona görə də rusların bir məsələ var, adabra-adabra niyə iş yod? Əslində Mehman Hüseynovun etdiyi həqiqətən də böyük işdir. Bəli, o öz işində müvəffəqiyyət qazandı, amma bu müvəffəqiyyət təkcə onunki deyil. Bütün siyasi məhbuslarımızındır, bizim hamımızındır, bunun uğruna mübarizə aparan hər birimizindir. İlham Əliyev, siz adamlarımızı ömürlük həbsə sala bilməzsiniz. Biz buna dur demiş olduq, dostlar. Ona görə mən hesab edirəm ki, bu böyük müvəffəqiyyətdir və buradan ibrət dərslərindən biri də ondan ibarətdir ki, şəxsi məsuliyyət. Sən özün tərəfindən iş gör və bu işin cəmiyyət üçün təsiri olacaqdır. Əgər siz Avropa ölkələrinin tarixi ilə tanış olsanız, hətta Amerika Birləşmiş Ştatlarının da, siz demokratiya yolunu əgər nəzərdən keçirsəniz, demokratiya yolunda hər bir addım məhkəmə salonunda kiminsə məhkəməyə getməsi və öz uğru uğrunda mübarizədəki qazandığı qələbədən keçir. Siz ki, o kiçik bir qələbəyə nail olursunuz həmin o məhkəmədə. Amma gələn dəfə artıq digərləri daha həvəslənmiş olur və prezident yaranmış olur. Mehman Hüseynov həmin o prezidenti yaratdı həbsxanada. Biz ondan hamımızın azadlığını gözləməməliyik. Mən bugün həmin o qələbələrin bugün İlham Əliyev hakimiyyəti necə dəyişməsindən danışmaq istəmirəm. Çünki siz biz burada artıq çox danışırsınız. Siz özünüz görürsünüz. Yəni, görünən daha bələdçi lazım deyil. Siz özünüz görürsünüz. Heç vaxt görmədiyimiz İlham Əliyev bizim bugünlər televiziya ekranlarımızdadır. O şəhid ailəsi ilə görüşür, birinə su verir, birinin əlini sığallayır. Haradaydı həmin o şəxs? Olsun, biz də bu istəyirik ki, olsun, etsin bunları. Amma bunları etdirən, ona humanistliyi gətirən sizsiniz, əziz soydaşlarımız. Sizin göstərdiyiniz fəallıqdır. Və bu fəallıq, yenə dediyim kimi, hər birimizin ayrı-ayrılıqda məsuliyyətindən keçir. Cəsarətindən keçir. Bugün Arif Məmmədova qarşı o yazılan məqalələr, o hücumlar ona görədir ki, ona bağışlaya bilmirlər. Aşbanın ifşasında özünün bir fərd olaraq, bir diplomat olaraq göstərdiyi şücaəti, cəsarəti, böyük cəsarət idi. Arif Məmmədov mənə danışırdı ki, o hətta həmin günlər öz maşınına minəndə öz ailəsinin, ailə üzvlərinə deyirmiş ki, siz kənarda gözləyiniz hələ. Onlar da başa düşmürlər ki, nəyə görə? Siz gözləyin, mən maşını xoddayım, sonra gələrsiniz. Maşını mühərriki yola işə salırmış, görmüş ki, hə, maşın partlamadı, partladılmadı. Və daha sonra ailə üzvlərini maşına dəvət edirmiş. Çünki o bilirdi ki, o nə boyda bir iş görür. Və təsəvvür edin, bugün Aşbadakı o ifşa olmasaydı, beynəlxalq ictimaiyyət bilməsəydi ki, bu korrupsiya mexanizmləri Azərbaycan rəhbərliyini necə vəziyyətə, iflic vəziyyətə salmışlar və bizim nazirlərimiz, baş nazirin müavini daxil olmaqla, bütün məmurlarımız, çinovniklərimiz bu korrupsiya mexanizmlərinin içərisində iştirak edirlər. Sizcə bugün beynəlxalq manjetlərdə diktator, avtokrat sözləri keçəcəkdirmi? Siz görürsünüzmü, bir adamın manifesti nə deməkdir? Bir şəxsin etirazı nə deməkdir? Bir nəfərin aksiyası nə qədər böyük nəticələrə səbəb ola bilər?